Hörmətli izləyicilərimiz, Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yeni mənzilimiz satışa çıxmışdı. Mənzilimiz 6 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. 2 otaqdan 3 otağa düzəlib, ümumi sahəsi 73 kvadrat metrdir. Qubçalı mənzildir, sonda qiymət deyiləcək. Bura mənzilin giriş hissəsidir. Sanitar qovşaq bir yerdədir. Bura mənzilimizin mətbəx hissəsidir. Mərkəzi istilik sistemidir. Mənzilimiz Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində yerləşir. 6 mərtəbəli binanın 3-cü mərtəbəsində 2 otaqdan 3 otağa düzəlib. Belə bir geniş eyvanı var. Bura mənzilimizin zal hissəsidir. Mənzilimiz qubçalı mənzildir. Altı mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşir. Yataq otağı. Burada növbəti uşaq otağı. Mənzilimizin qiyməti 99 min manat təşkil edir. Ətraflı məlumat üçün səhifədə əlaqə nömrəmiz var. Növbəti elanlardan vaxtında xəbərdar olmaq üçün kanala abunə olmağı unutmayın.